Hər vaxtın xeyir. Kanalıma xoş gəlmisən. Əgər bu meditasiyadan sonra arzuladığın insan həyatına gəlməzsə, ya da gələn insan sənin düşündüyün kimi olmazsa, bu bir uğursuzluq deyil. Kainatın sənə verdiyi dərin bir dərs kimi qəbul et. Bu, sənə göstərilən bir işarədir. Hələ içində dəyişməsi, şəfalanması, təmizlənməsi gərəkən duyğular, düşüncələr və inancların var. Çünki sevgi enerji səviyyəsində yaranır və rezonans qanununa görə hər kəs öz tezliyinə uyğun olanı həyatına çəkir. Əgər yanlış biri gəlirsə, deməli içində hələ yanlış rezonanslar var. Bəlkə dəyərlilik hissində, bəlkə keçmişdəki bir qorxunla, bəlkə də hələ tam bağışlamadığın bir xatirə ilə bağlı. Bu səni cəzalandırmaq üçün deyil, səni oyatmaq üçündür. Kainat sənin arzuladığın sevgini səndən əsirgəmir. Sadəcə səni o sevgiyə uyğun bir hala gətirməyə çalışır. Ona görə də qorxma, daralma, ümidsiz ol. Sadəcə içini dinlə. Hansı duyğular səni hələ sevginin axışına buraxmır? Hansı düşüncələr sənin vibrasiyanı aşağı salır? Hansı köhnə yara hələ bağlanmaq istəmir? Bu sualların cavabını tapdıqca tezliyin dəyişəcək, enerjin saflaşacaq və sevginin rezonansı səni tapacaq. Çünki rezonans qanununa əsasən bənzər bənzəri çəkir, sən içində sevgiyə çevrildikcə sevgi də səni tapacaq. İndi ürəyinin qapılarını tam aç və həyatının sevgisini tapmaq üçün bir niyyət tut. Bu gerçək, dərin və ömürlük bir sevginin dəvətidir. İstəyini ulduzlardan ürəyinə doğru süzülməyə burax. Yumşaq bir işıq kimi ora yerləşsin. İndi sözlərim səni əlindən tutub, sevginin sehirli bağına aparsın. Bu yolculuqda xəyalların gerçəyə çevriləcək və yolun sonunda ruh yoldaşını tapacaqsan. İndi dərin bir nəfəs al və içindəki sevgiyə doğru irəliləməyə başla. Və düşün, mən indi ürəyimin qapılarını açıram. İçimdə uzun müddətdir böyütdüyüm sevgi toxumu artıq çiçək açmağa hazırdır. Ürəyimdə ulduzlar kimi parlayan bir arzu var. Gerçək bir sevgini həyatıma çağırıram. Elə bir sevgi ki, ruhumu günəş kimi isitsin. Ürəyimi bahar yağışları kimi bəsləsin. Mən bu arzunu ürəyimdə hiss etdikcə, dünya bir şeirə çevrilir. Bu sevgi arzusu ilə birlikdə həyat bir nağıla bənzəyir. İndi gözlərimi bağlayıb, xəyalımda ruh yoldaşımı, toxunuşumu hiss edirəm. Onun xəyalı belə ürəyimi yumşaldır. Amma bir tərəfdən həyəcandan nəfəsim kəsilir. İçim titrəyir. Biraz da qorxuram belə möhtəşəm bir sevgiyə ürəyimi açmaqdan. Amma arzum daha ağır basır. Bilirəm ki, onu tapanda çox xoşbəxt olacağım. Və mən bu sevgini yaşamağa hazıram. Ürəyimdə saf, təmiz və isti bir sahə açıram. Onun üçün bu arzum ruhumun ən gözəl melodiyası kimi içimdə yayılır. Mən bu arzumun gerçəkləşəcəyinə inanıram. Çünki mən sevgiyə inanıram. Kainat mənim arzumu eşidir. Arzum ulduzlarla pıçıldaşır və mən bu pıçıltıların musiqisini içimdə dinləyirəm.
Sevginin gəlişi şirin bir yuxu kimi yaxınlaşır. İndi arzumu adətən incə bir quş kimi ovucumda tuturam. Onun istiliyini, həyəcanını və gözləntisini hiss edirəm. Bu həyəcanlı gözlənti arzumun gerçəkləşməsinin ilk işarəsidir. Artıq arzumu ürəyimdə saxlamaq belə mənə sonsuz xoşbəxtlik verir. İndi sevginin sehirli yolculuğuna çıxıram. Hər addımım ürəyimin sehirli kompası ilə istiqamət alır. Ruh yoldaşıma doğru getdiyim bu yol ulduz işıqları ilə işıqlanır. Hər döngə mənə şirin sürprizlər hazırlayır. Bu yol içimdəki sevgini böyüdür. Hər yeni addımda ürəyim daha dərin, daha mənalı döyünür. Ruh yoldaşım mənə doğru gəlir. Bunu bilirəm. Bunu ulduzların parıltısında, küləyin pıçıltısında eşidirəm. Mən yürüdükcə sevginin qoxusu dünyamı bürüyür. Bu yolculuqda mənə gülümsəyən çiçəklər var. Göy üzü içimdəki sevincə qoşulur. Həyatın hər anı sevgimə biraz daha yaxınlaşmaq üçün mənə yardım edir. Bu yolculuğun sehrinə özümü buraxıram. Yolun sonunda məni gözləyən sevgiyə inanıram. Onunla qarşılaşacağım anın gözəlliyini indi artıq hiss edirəm. Ürəyimdə həyatın mənə hazırladığı bu hədiyyəni sevgi ilə qəbul edirəm. Hər addım içimdəki musiqini daha yüksək səsləndirməyimə imkan verir. Bu yolculuqda sevginin melodiyası məni bürüyür. Dünya məni sevgi yolunda rəqs edilmiş kimi hiss edir. Bu sehirli yolculuq həyatımın ən gözəl hekayəsini yazır. Mən içimdə sonsuz bir sevgi mənbəyi daşıyıram. Bu sevgi məni ruh yoldaşımla birləşdirəcək qədər güclüdür. Ürəyimin dərinliklərində möcüzələri çağıran bir güc var. Bu güc ulduzların işığını ürəyimə gətirir. Bu sevgi ilə bir bütünəm. Bu sevgi məni gözəlləşdirir, şəfa verir və gücləndirir. Ruh yoldaşımı çağıran bu enerji içimdəki ən dərin gücdür. Və bu gücün səsi məni doğru istiqamətə aparır. İçimdəki bu sevgi gücü məni işıqlandırır. Özümü sevdikcə daha çox sevgini çəkirəm. İçimdəki sevgi ruh yoldaşımın ürəyinə çatır. Onun ürəyi mənim ürəyimin işığını görür. Mən sevgi ilə doluyam. Sevgi ilə bir bütünəm. Ürəyim açıqdır. Ruhum sevgi ilə bürünmüşdür. İçimdəki sevgi gücü həyatımın ən gözəl rəhbəridir. Onun səslərini eşitdikcə xoşbəxtliklə doluram. Bu güclə birlikdə sevginin möcüzəsini həyatıma çağırıram. Ürəyimdə hiss etdiyim hər sevgi dalğası ruh yoldaşıma doğru axır. O mənim çağırışımı eşidir və mən onun çağırışına cavab verirəm. Kiçik bir
gülümsəməm ilə. İndi ürəyimi sevginin gözəl titrəyişlərinə buraxıram. Zehnimdə sevginin ən gözəl təsvirlərini çəkirəm. Xəyalımda ruh yoldaşımın üzünün gülümsəməsini görürəm. Gözlərimi bağladığımda onu yanımda hiss edirəm. Ürəyimi açdıqda sevgi mənə doğru axır. Zehnim sevgi dolu düşüncələrlə gözəlləşir. Xəyalımdakı sevgi mənə hər səhər yeni bir güc verir. Ürəyim sevginin gəlişinə sevgi ilə hazırlanır. Zehnimdəki bu aydınlıq arzumu gerçəkləşdirməyi asanlaşdırır. Xəyalımdakı görüş hər gün biraz daha aydınlaşır. Onunla birlikdə olduğumu xəyalımda görəndə içim rahatlıqla dolur. Görüntülər arzumu mənə daha da yaxınlaşdırır. Ürəyim sevgi üçün açıq və aydındır. Bu aydınlıq kainata güclü bir mesaj verir. Bu mesaj ruh yoldaşıma çatır və onu yanıma çağırır. Şəfa olsun.